AALMMC-nin rəhbəri Dünyamalı Əliyev kimdir və o niyə ölkəni tərk edərkən ona qadağa qoyulub Azərbaycanı tərk edə bilməyib? Söhbət sahibkardan gedir və onunla bağlı rəsmi bizə şikayət var. Şikayətçi bildirir ki, 2008-ci illərdə məhz Dünyamalı Əliyevlə olan münasibətlərində problem yaşanıb. Amma o vaxt onun adı Dünyamalı Əliyev olmayıb. Bu vaxt o Rafiq Allahverdiyev Kərimoğlu kimi bunlarla tanış olub. Müəyyən biznes əlaqələri qurublar. 50 min dollara qədər iddiaçı belə bildirir ki, pul ödəyiblər Rafiq Allahverdiyev, hansı ki indi Dünyamalı Əliyevdir onun adı. Və həmən şəxs Türkiyəyə gedib və bu adamlar öz pullarını ala bilməyiblər. Yəni bu şəxs tək deyil. Ortada 25 min, 130 min verib 100 minini itirən, 30 minini hələ borclu qalan insanlar var. Yəni bu insanların hamısı bir şikayət eləyirlər bizə və bildirirlər ki, bu şəxslə bağlı ciddi problemlər yaşayırlar. Və maraqlı olan odur ki, məhz ölkəni tərk eləyib o zaman Türkiyəyə gedən şəxs Türkiyədə bir şirkət yaradır. Rafet adı altında orada fəaliyyət göstərir. Bunu da iddiaçı bildirir və qeyd eləyir ki, onu axtarıb Türkiyədə tapırlar. Sadəcə nömrələrini tez-tez dəyişdiyi üçün şəxsin özü ilə görüşüb yenə öz borclarını geri ala bilmirlər. Və sual vermişdim ki, niyə siz o zaman hüquq-mühafizə orqanlarına müraciət eləmədiniz? Və bildirdilər ki, həmin şəxsin Gədəbəydə olan qohumu, o vaxt hüquq-mühafizə orqanlarında sahə müvəkkili işləyirmiş, Zakir Allahverdiyev adında və bu adam sahə müvəkkili olduğuna görə həm də deyib ki, narahat olmayın, mən Rafiq Allahverdiyevlə danışıb sizin pullarınızı geri qaytaracağam. Amma bu məsələdə öz həllini tapmadığından artıq belə deyək də şikayətin edilmə müddəti də bitib və bu şəxslər yenə də Rafiq Allahverdiyevi axtarmaqda məşğul olublar. Amma zaman keçir, məlum olur ki, 2014-cü ildə Rafiq Allahverdiyev Azərbaycana gəlib və o öz doğulub, boya başa çatdığı və qeydiyyatda olduğu Gədəbəy rayonu Novosaratovka kəndində qeydiyyatdan çıxır və gedir Daşkəsən rayonu Kəmərqaya kəndində qeydiyyata düşür. Və bununla da kifayətlənmir, ad familiyasını da bəyat qeyd elədiyim kimi dəyişir və olur Dünyamalı Əliyev. Hətta bunun borc sahibləri axtarışlarından sonra məlum olur ki, yeni ad soyad daşıyan Dünyamalı Əliyev 2020-2021-ci ildən artıq Azərbaycandadır və müxtəlif vaxtlarda Forto Lux MMC, Agro AAL MMC, AAL MMC adlı müəssisələr yaradı. Bu rəsmi şikayətdədir hazırda və bu şirkət fəaliyyət göstərməkdədir və qeyd edirlər ki, çox böyük nüfuzlu şirkətlərlə də müqavilələri var və davam edir. İndi həmin şəxslər İqtisadiyyat Nazirliyinə, aidiyyatı orqanlara artıq rəsmi müraciət hazırlayıblar və araşdırandan sonra biliblər ki, Dünyamalı Əliyev adında olan bu şəxs, hansı ki Rafiq Allahverdiyev olub əvvəl adı, bu şəxs indi Nərimanov rayonunda Sanur Holding var. Sanur Holdingdə bildiyim qədərindən sabiq Nəqliyyat Naziri Ziyan Məmmədovun yaxın adamı var, Qulam Ələkbərov, ona məxsus olan binadır. Həmin binada ofis kirayə eləyib və bildiyim qədəri ilə də məlumat bundan ibarət ki, ofisdə də borc yaranıb, oranı da deyəsən 7 minə qədər borcunu ödəməyibdir. Digər məlumatlar nədən ibarətdir? Biz bunları dəqiqləşdirmək üçün söhbət eləyəndə şikayətçilər qeyd elədilər ki, məhz Dünyamalı Əliyevin Qazaxıstanda, Türkiyədə, Rusiyada da artıq axtaran adamlar var və onun borcları var və borclarını geri almaq istəyirlər və bu adamlar bildirir ki, hazırda o şirkətin müqavilələr bağladığı şirkətlər və şəxslərə müraciət edirlər ki, yəni ehtiyatlı olsunlar və onlar da bu problemlə qarşılaşa bilərlər. Biz Dünyamalı Əliyevin nömrəsini tapdıq, danışdıq, zəng elədim mən ona, şəxsən sualları ünvanladım. O ilk olaraq dedi ki, bəli, sualları göndər, mən sizə yazılı cavab verəcəm. Sualları iki dəfə göndərmişəm, heç birində yazılı cavab vermədi. Hətta mən razı idim, dedim, sizi videoya çəkək, videoda etiraz elədi. Dedim, yəni siz haqqınızda belə iddia var. O dedi ki, mən istəmirəm mənim haqqımda bu məsələ açılsın, çünki mən bütün müqavilələrimi itirə bilərəm filan. Amma dedim ki, axı sizinlə bağlı şikayət var. Həqiqətən mi sizin borcunuz var? Dedi, bəli, borclarım var. Və çox maraqlıdır ki, hər dəfə deyir ki, mən itirə-itirə, batıra-batıra getmişəm. İndi o borcları qaytaracağam. Və sadəcə olaraq ikinci bir məqam da budur ki, həmin şəxs bizlə yalnız telefonla danışdı, WhatsApp üzərindən danışdı və bildirdi ki, onun mühasibi, onun güyə 150 min manat pulunu da götürüb, mənimsəyib, qaçıb Naxçıvana, indi də o belə deyir. Qarşı tərəfin iddiası bundan ibarətdir və hər halda maraqlı məsələdir ki, Azərbaycanda böyük bir şirkət əgər qurulubsa, o şirkətin rəhbərinin adının familiyasını dəyişməsi çox maraqlı halda düzdür, özü deyir ki, mən bunu qanuni yolla eləmişəm, təbii ki, məhkəmə qərarından olub. Amma nəyə görə öz ad familiyasını dəyişməzdən öncə öz borc aldığı şəxslər hansı ki etiraf edir ki, bəlkə onlara borcu var, bəli, o şəxslərlə ünsiyyəti qırandan sonra və gəlir Azərbaycana, onları axtarmır, artıq başqa ad familiya altında şirkət qurur və o şirkətlə artıq fəaliyyətini davam elətdirir. Və maraqlı məqamdan biri budur ki, ona artıq ikinci dəfədir ki, ölkədən çıxışına qadağa qoyulur və hal-hazırda da qadağası var. Niyə bu qadağa var? Nədir? Bu sualda cavablandırmadı. Amma mən yenə demək istəyirəm ki, biz bu şikayətlər öz yerində, amma Rafiq Allahverdiyev keçmiş adı Rafiq Allahverdiyev olan şəxsən, hansı ki indi Dünyamalı Əliyevdir,
O şəxsin bir daha biz deyirik ki, müsahibəsini vermək istəyirik. Çünki maraqlı ittihamlardır və bunu məncə cavablandırmaq lazımdır. Çünki bu şirkətlə müqavilə bağlayan şirkətlər var. Yəqin vergi orqanları da onları nəzərdə saxlayacaq. Bu məsələlərlə bağlı narahatlıq eləyən şəxslər də hər halda onların dediyi bir siqnaldır. Çünki qarşı tərəfin mövqeyi əgər sahibkar olaraq da məncə bizim üçün vacib idi, desəydi daha yaxşı olardı. Siz Ajans Az saytını oxuyun, orada ətraflı məlumatlar verilib.